Bərdə rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi uğurlu əməliyyat tədbirləri nəticəsində tiryəkxana aşkarlanıb. Rayonun Əliyanlı kəndi ərazisində yerləşən Tural Rafiqoğlu Abdüləzimova məxsus restoranda xüsusi hazırlanmış otaqdan narkotik vasitələrin istehlakı üçün tiryəkxana təşkil edib. Polis əməliyyat zamanı tiryəkxanadan çətənə bitkisindən kustar üsulla hazırlanmış 20 qram qurudulmuş marixuana və xaşxaş bitkisindən hazırlanmış 0,655 qram tiryək aşkar edilərək götürülüb. 26 oktyabr 2019 tarixdə Bərdə rayon polis şöbəsinin keçirmiş olduğu əməliyyat axtarış tədbirləri nəticəsində həmin Narçay yeməkxanasına axtarış aparılan zaman Tural Əbdüləzimov məxsus olan 19,618 qram marixuana və 0,665 qram xaşxaş bitkisindən hazırlanmış tiryək aşkar edilərək götürülmüşdür. Tural Əbdüləzimov barəsində Cinayət Məcəlləsinin 234.1 və 238.1-ci maddələri cinayət işi başlanmışdır. Eyni zamanda Tural Əbdüləzimov həmin maddələrlə ittiham edilmiş və 28 oktyabr 2016-cı tarixdə Bərdə rayon məhkəməsi tərəfindən barəsində 3 ay müddətə həbs qətimi tədbiri seçilmişdir. Kəmistan Fikrətli, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.